Gözəl qızımız, gözəl qızımız Sevin Süleymanzadə. Gə görüm, nə oxuyasın? Buyur, tamaşaçılar, sən də mikrofonu götür. Nənə baxır orada yenə. Nənəm, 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 dərdlərə dərd. Pensiyanı almışsan nənə? Nənə dəstək olur da, düz eləyir da. Nənə iştirakçıdır. Sənin ulduzun yarışmasının iştirakçıdır. Dəstək olmaq lazımdır. Hə, qızım? Mənim sizi salamlayıram. Aleyküm. Ekran qarşısındakı tamaşaçılara salamlayıram. Dəyərli qonaqlarımı salamlayıram. Hacıfın Tağıyev adına 123 əməl məktəbim, başda Sevinç müəllim, Günara müəllim olmaqla müəllim kollektivini salamlayıram. Başda ustadım Mehdiyev Siyavuş müəllim olmaqla müəllim kollektivini salamlayıram. Mənim dəstək olan hər bir kəsə sizdən təşəkkür edirəm. Maşallah olsun. Mən baxıram ki, veriş qutarandan sonra TV Show yüklüyür səni. Konuşlar, Namiq Fəradoğlu ofisiyel YouTube kanalında da, hər ikisində də yükürürlər. Sənin üzrə reklamın maşallah çox yaxşı gedir, artıq sən tanıyırlar. Çox sağ olsun, sayın, satvaram. O qədər qızım, o qədər. Sən gözəl qızımızsan.